Mən Almuradov İbrahim Mikayıloğlu, Kəlbəcər sakini, 66-cı ildə Naftalan şəhərində yaşayıram. İkinci qrup əliləm, əmək veteranıyam. İki veteran atasıyam. Mən prezidentə, baş prokurora, Mehriban xanım Əliyevəyə, Ramiz Mehdiyevə, bütün aidiyyəti qurumlara, Goranboy rayon prokuroruna, bütün qurumlara müraciət eləmişəm. Mənə olan haqsızlıqlar haqqında 10 ildir mənim demək, muğambaqçılıq yoldaşlığında 4 nəfər bizə torpaq veriblər. 2 nəfərin torpağı bizədir, məktəb yerinə düşüb. 2 nəfərimizinki də, 2 nəfər oğlanlarımınki də kanalizasiya xətti çəkiblər. Həmən o xəttdə düşübdür. 10 ildir qalma, döymədiyim qapı, getmədiyim unvan, bütün qurumlara müraciət eləmişəm. Mənim şikayətimi kimdən şikayət yazmışamsa şöbədən Nağdaliyev göndərib həmən adamın özünə, çağırıb pulunu alıb göndərib həmən adam da Naftalan şəhər icra hakimiyyətinin birinci mavini Arzu Məmmədov, Fazil Məmmədovu, Xaləddin İskəndərovun hesabına mənim əziyyətlə 10 ildir becərdiyim bağımı, ağaclarımı kəsib 142 ağacdan 68-ini balta ilə doğrayıb, qalanlarını da texnika vasitəsi ilə kökündən çıxardı. Neçə ildir, 10 ildir mənim bünövrəmi söküb, bloklarımı, panelimi, ondan sonra nə bilim, su xəttimi, işıq xəttimi, hamısını söküb aparıb, oğurlayıb aparıblar, mənə deməmiş. Güya torpaq mənim deyil, amma torpaq İsparkomun qərarı ilə torpaq mənim olur. Demək, iki Xəlilov sahib Cəmaləddin oğlunun və Fariz Almuradovun Qarabağ veteranları. Onların adını siyahdan çıxardıblar. 95-ci ildə onların yerini, onun yerini o da ev tikib orada. Xəlilov sahib ev tikib öz yerində. 5 nəfər ailəsi ilə yaşayır. Onun adını siyahdan çıxardıblar, siyahdan siliblər. Qarabağ müharibəsində iştirak elədiyinə görə deyirlər sən erməniyə güllə atmışsan. Niyə sən erməniyə gedib orada güllə atmışsan? Mənim də sərəncamımı veriblər onun yerinə. İndi mən də 10 ildir ha çalışıram, zədə eləyə bilmirəm, sənətimi hərə müraciət eləmişəm, prokurora, məhkəmiyə, bir yer qalmayıb, hamısına müraciət eləmişəm, amma mənim şikayətimə baxılmır. Bugün də yenə xəstəliyinə əlaqədar gəlmişdim müalicəyə, indi bax burada imkan tapa bilmirəm, prezident gələndə qoymurlar görüşə. İndi mən mətbuatdan, televizordan baxıram, görürəm ki, prezident hər yerdə cəmaatın şikayətinə baxır. Deyir, mən bütün vətəndaşların prezidentiyəm, məmurlara tapşırır ki, sizi mən qoymuşam, cəmaatın şikayətinə baxmalısınız. Əgər mən də sizi çıxardacam cəmaatın şikayətinə baxmasanız. Amma Natiq Aslanov, Arzu Məmmədov hesabat yığıncağından məni çıxartdı polisinə, qoymurlar məsələn. Heç kimlə görüşməyə imkan vermirlər, ərzələri də alırlar, örtbastır eləyirlər. Sonra demək, 3 hektar yarım məktəb yerini cəmaatın əlindən alıb, yarımçıq tikili adına demək satıblar Goranboya. Rüşvət alıb Goranboy
iş adamına satdılar. 1700 neçə nəfər bələdiyyədə iş ev növbəsinə durur. Elə ailə var, 2-3 ailə bir iki otaqlı evdə yaşayır. Cəmaatın vəziyyəti çox ağırdır. Heç kim baxmır, naftalanda heç bir aidiyyət gedir, deyirsən, deyirlər, get hara deyirsən, deyir, kimə deyirsən, deyir. Veteranlar ondan sonra, Qarabağ şəhidləri, bunların heç birinə şərait yaradılmır naftalanda. Bu son vaxtlar neft şirkətindən Röyşən İbrahimov, Natiq Aslanovu prezident çıxartdı əskərlikdən yayındığına görə. Röyşən İbrahimovu onun yerinə icra hakimiyyətinin başçısı təyin elədilər. Birinci gün məni yaxşı qəbul elədi, bana imkan verdi, 2 saat məni dinlədi. Tapşırdı ki, bu kişinin nəyin aparması 1 milyonluq mənə zərər vurubdular. 1 milyondan çox. Malımı, materialımı, binövrəmi söküblər, nə bilim, ağaçlarımı kəsiblər. İndi ona görə də Arzu Məmmədov... Arzu Məmmədov hələ də orada mavin olaraq qalır. Təsərrüfat üzrə mavin. Bütün bu işlərin başında duran Arzu Məmmədov, Səbuhu Qasımov, Natiq Aslanov, Məhəbbət Bədəlov və s. Bunlar qoymurlar. Bu işlərin hamısına başçılıq eləyir Arzu Məmmədov. Ona görə ki, arxası möhkəmdir. Prezident aparatından da müdafiə eləyirlər onu. Əmsi oğluna görə də. Bu Röyşən İbrahimov məni yaxşı qəbul elədi. Arada 2 bayram oldu. 3-cü səfər gedəndə dedi, sənin yerin yoxdur. Mənə də heç tapşırdı ki, bunu nəyin aparmışsınız, gətirin, tökün yerinə. Arzu Məmmədov onu da pozdu, qoymur onu işləməyə, o özünə qalsa yaxşı işləyər. Arzu Məmmədov qoymur onu işləməyə. Başın qatır oralarda, yalandan qəbulla, qoymur iş görməyə. Demək sonra, aradan 2 həftə keçəndən sonra mənim heç bir malımı, materialımı vermədilər. Hansı ki, malımın, materialımın yerini bilirəm, uğurlayıb aparıblar, bir neçəsinin özlərinə aparıblar, az küçük qalıb yerində. Xahiş edirəm, mənim aidiyyəti üzrə komissiyə göndərsinlər. Bu barədə Mehriban xanıma da sənəd göndərmişəm. Dünənləri bütün sənədlər göndərmişəm. Prezident aparatında da var. Bütün sənədlər xahiş edirəm yerində yoxlama göndərsinlər. Dövlətə dəyən zərəri, dövlətdən filan qədər pul oğurluyublar. 171 nəfərin kartı adına pul yazıblar, özləri mənimsəyiblər. 400 kilovatlıq transformator qoymuşam, ona saxta forma yazıb, pul mənimsəyiblər. Xahiş edirəm, maliyyət üzrə yoxlama gəlsin, yerində yoxlansın. Dövlətdən uğurladıqları pullar hamısı dövlətə qaytarılsın. Mənim də hüququm təmin olunsun.